gülümsemek ele dalsan değil. Bir tebessüm veya gülüş için 17 ezele aynı anda doğru funksiyeyi yerine getirmelidir. Eğer 17 ezeleden biri faaliyet göstermezse veya öz funksiyasını yanlış yerine getirse, insan gülümseyebilmez. Üstelik üstte manasız bir ifade yaranır. İnsanın yüzünde vazifesi yalnız mimika yaratmak olan 28 ayrı ezele var. Hem nezirlerin muhtelif hareketlerle yığılması neticesinde minlerle üz ifadesi ortaya çıkır. Əsəbilik, təəccüb, rahatlıq, sevinç kimi ruhu vəziyyətlərin hər birinin insan üzünə əks olunan və əzələlər tərəfindən formalaşdırılan ifadəsi var. Sadə hesab etdiyimiz hərəkətlərin hər biri üçün bədənimizdə xeyli sayda əzələ birgə fəaliyyət göstərir. Məsələn, bir addım üçün ayaqlarda və kürəkdə olan 54 müxtəlif əzələ müəyyən uyğunluq içərisində fəaliyyət göstərməlidir. Bir gülü tutmaq və ya bir stakan su içmək 27 sümüyün və bunlara istiqamət verən ideal əzələ və sinir sisteminin kömək ilə mümkün olur. Gülmək, danışmaq, gözünü yumub açmaq, yermək, qaçmaq kimi hərəkətlər insan üçün adi hal alır. Lakin bu məlumatları oxuyan insan bir daha düşünməlidir. Bütün əzələləri, sümükləri, hüceyrələri, bir sözlə orqanizmdəki hər cür detal ondan xəbərsiz fəaliyyət göstərir. İnsanın öz orqanizminə yeni bir orqan əlavə etməyə və ya hər hansı birinin fəaliyyətini idarə etməyə gücü çatmaz. Hətta bugün müasir texnologiyanın inkişaf etməsinə baxmayaraq, insan orqanizmindəki əksər sistemlərin bənzərini yaratmaq da mümkün olmuyor. Buna görə də insan gülümsəyə, yeriyə, nəfəs ala, danışa bildiyi hər an üçün orqanizmdəki qüsursuz sistemləri yaradan Uca Allaha borçlu olduğunu unutmamalı və ona şükretməlidir.